vatandaş bize yazdım ki benim sosyal sigorta kartım bitiyor. Yenisini almak için 15 Haziran'a kadar isteyirler. Vermeliyim mi bunu? Hayır. Verməməlidir. Sadəcə olaraq ərizə ilə müraciət eləsin. Həmin itmiş sosial kartın dublikatını ərizənin müraciəti əsasında ona verəcəklər. Yəni heç bir ödəniş olunmamalıdır. Bu tam ödənişsiz bir prosesdir və ödəniş olunmadan həyata keçirilməlidir. Belə bir hallar baş verirsə, vətəndaş sırfları hara müraciət edir? Yəni, Dövlət Sosial Müdafiə Fondunun qaynar xəttinə. 18 yaşı tamam olandan sonra əgər universitetə qəbul olmasa və işləməsə, o zaman ala bilər. Dövlət Sosial Müdafiə Fonduna müraciət edir. Orada bütün qaydaları, yəni orada artıq müraciət edəndən sonra ona kömək yardım eləyəcəklər, kömək edəcəklər hansı formada, hansı şəkildə, hansı sənədlər təqdim etməlidir, hansı şəkildə bu həyata keçirməlidir, hamısını başa salacaqlar və bu şəkildə rahat şəkildə ala bilər. Belə hallarda əlavə güzəştlər və digər yollar var mı yəni? Əlavə güzəştlər qanunvericilik əsasında yəni nəzərə alınır, amma bu son vaxtlar, məsələn, əvvəllər var idi ki, bankdan kredit götürürdünsə, onun düşmürdü. Yəni, sosial yardım düşmürdü. Amma son vaxtlar, yəni, belə bir bu qanun, yəni, belə deyim, aradan qaldırıldı. Artıq, yəni, bankdan kredit götürsə belə, sosial yardım var. Yəni, amma o da hər kəsə düşmür. Yəni, orada artıq müəyyən, belə deyim, müddəalar var, müəyyən nüanslar var, hansısa ki, onlar nəzərə alınmalıdır. Yəni, o artıq şəxsin, belə deyim, onun sosial statusu ilə əlaqəli bağlıdır, onun həyat tərzi ilə bağlıdır. Bütün bunlar nəzərə alınmalıdır və bu şəkildə təbii ki, bütün bunlar nəzərə alınaraq o həmin o sosial yardım alma imkanı olub-olmaması artıq Dövlət Sosial Müdafiə Fondu müəyyənləşdirir. Ümumiyyətlə, son zamanlar sosial yardım almaqla bağlı vətəndaşlar arasında narazıçılıqlar var. Və demək olar ki, bəzi hallarda, əksər hallarda onlara yox, rədd cavabı gəlir. Ümumiyyətlə, siz necə düşünürsünüz? Bu problemlər təbii mi yanılır, süni mi yanılır, yoxsa... Bilirsiniz, bu sosial müdafiə belə deyim, yardımı almaq üçün ilk öncə qanunvericilikdə müəyyən dəyişikliklər olmalıdır. Çünki vətəndaşın xeyrinə bir çox qanunvericilikdə dəyişikliklər olmalıdır. Bu təbii ki, özünü göstərir. Bu yəni, sosial müdafiə belə deyim, yardımı müraciət edən insanların yəni, belə deyim, onların simasında bu özünü biruzə verir. Amma qaldı ki, onların yəni, problem də çoxdur. Niyə görə? Çünki insanlar müraciət etdikcə, həmin o sosial yardımı istəyən insanlar təbii ki, öz xoş günündən istəmir. Onların müəyyən bir çətinlikləri olur, həyat tərzi, sosial problemləri olur ki, işsizlikdir, bu da yenə bir çox hallara toxunur. Məsələn, işsizlikdir, belə deyim, imkansızlıqdır ki, hansı ki bu problemlər də gətirib bir növ özündə sosial problemlərə gətirib çıxarır. Ona görə də bunlar müraciət etdiyi zaman bir çoxsuna rədd cavabı almağı da, yəni bunun özü də bir çox əhali arasında narazılığa səbəb olur. Burada təbii ki, digər nüanslar da nəzərə alınmalıdır. Çünki orada, məsələn, kimlərə sosial yardım verilə bilər, kimlərə verilə bilməz. Əgər insanın doğrudan da, məsələn, imkanı yoxdursa, ailə vəziyyəti pisdirsə, yəni belə olan vəziyyətdə o sosial yardım ala bilər. Digər vəziyyətlərdə, əgər misal üçün elə insanlar var, onun vəziyyəti yaxşıdır, amma müraciət edir əlavə yardım almaq üçün. Təbii ki, belə olan vəziyyətlərdə ona yardım olunması düzgün hesab edilmir.